Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyevin xüsusi tapşırığına əsasən Azərsu Açıq Səhmdar Cəmiyyəti işğaldan azad olunmuş Şuşa şəhərini dayanıqlı içməli su ilə təmin etmək üçün təxirəs alınması tədbirləri davam etdirir. Kiçik Kirs mənbəyindən sonra Zarıslı mənbəyindən suyun verilməsi ilə Şuşa şəhərinin alternativ və dayanıqlı içməli su təchizatı təmin edilib. Şuşa şəhərinin içməli su təchizatının dayanıqlığını təmin etmək və Kiçik Kirs mənbəyindən asılılığı aradan qaldırmaq üçün Zarıslı mənbəyi və Zarıslı-Şuşa magistral kəmərində aparılan təmir bərpa işləri yekunlaşıb və şəhərə yeni mənbədən suyun verilməsi təmin olub. Müdafiə Nazirliyinin müvafiq bölmələri ilə birgə təhlükəsizlik tədbirləri görülməklə Şuşa şəhərindən 15 kilometr məsafədə yerləşən Zarıslı mənbəyi və Laçın-Şuşa avtomobil yolunun kənarı ilə çəkilmiş magistral su xətti tam təftiş edilib. Kəmərin qəzalı hissələri müəyyənləşdirilib. Azərsu Açıq Səhmdar Cəmiyyətinin Bakıdan və Cəbrayıl su kanal sahəsində nizam olunmuş mühəndis texniki heyəti tərəfindən qısa müddətdə qəzalar aradan qaldırılıb. Kəmərin sıradan çıxmış hissələri dəyişdirilib. İşğaldan azad olunmuş ərazilərdə Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun göstərişi əsasında yaradılan 2 səhra tip hospitalı və bir neçə tip məntəqəsi hərbi qulluqçulara xidmət edir. 44 günlük vətən müharibəsi zamanı dünyada tüğyan edən COVID-19 pandemiyası ilə mübarizə apardığımızı unutmamalıyıq. Bunu Müdafiə Nazirliyinin Tibbi Baş İdarəsinin rəis müavini Polkovnik Elxan İbrahimov deyib. Onun sözlərinə görə hərbi tip müəssisəsi Mülki Səhiyyət Xəstəxanalarının Səhiyyə Nazirliyi və Təbibi ilə birgə fəaliyyəti nəticəsində Silahlı Qüvvələrimizin şəxsi heyəti və Vətən müharibəsi zamanı yaralanan hərbi qulluqçular arasında koronavirus infeksiyasının yayılması demək olar ki, qeydə alınmayıb. Hazırda hərbi qulluqçular hərbi tibb və mülki səhiyyə müəssisələrində müalicə alırlar. Tibb işçilərimiz yaralı hərbi qulluqçulara fasiləsiz və yüksək peşəkarlıqla xidmət göstərirlər. Azərbaycanın özəl səhiyyə xəstəxanaları Səhiyyə Nazirliyinin, təbibin və digər silahlı birləşmələrin hərbi tibbi xidmətləri göstərən müəssisələri bundan sonra da dəmir yumruq kimi birləşərək vətənə və yaralı əsgərlərə xidmət edəcək. Statın sonu. Başnazir Əli Əsədov 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə dəymiş ziyanla bağlı maddi yardımın ödənilməsi barədə sərəncam imzalayıb. Sərəncamın icrası Maliyyə Nazirliyinə tapşırılıb. Bildirilib ki, Nazirlik 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə dəymiş ziyanın ödənilməsi ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 14 dekabr tarixli 2343 nömrəli sərəncamının birinci hissəsi ilə müəyyən edilmiş qaydada mülki əhalinin əmlakinə dəymiş ziyanla bağlı maddi yardımın ödənilməsi məqsədi ilə Nazirlər Kabinetinin 2020-ci il 11 noyabr tarixli 612S nömrəli sərəncamı ilə yaradılmış işçi qrupları tərəfindən təqdim edilən siyahlar əsasında hesablanmış ilkin olaraq 9.068.128 manat məbləğində vəsaitin 2020-ci il üçün Azərbaycan Respublikasının dövlət büdcəsində nəzərdə tutulmuş ehtiyat fondunun vəsaiti hesabına maliyyələşdirilməsini təmin etməlidir. Sərəncamda göstərilən vəsaitin 2.921.500 manatının Gəncə şəhər icra hakimiyyətinin 67.000 manatının Mingəçevir şəhər icra hakimiyyətinin 1.848.500 manatının Ağdam rayon icra hakimiyyətinin 586.000 manatının Ağcabədi rayon icra hakimiyyətinin 230.000 manatının Bərdə rayon icra hakimiyyətinin 124.000 manatının Belaqan rayon icra hakimiyyətinin 41.000 manatının Cəbrayıl rayon icra hakimiyyətinin 4.000 manatının Naftalan rayon icra hakimiyyətinin
2.296.500 manatının Tərtər rayon icra hakimiyyətinin, 494.500 manatının Füzuli rayon icra hakimiyyətinin, 421.500 manatının Göranboy rayon icra hakimiyyətinin müvafiq xəzinə hesabına ödənilməsi təmin edilməlidir. Maliyyə Nazirliyi və aidiyyəti yerli icra hakimiyyəti orqanları mülki əhali üçün hesablanmış maddi yardımın işçi qrupları tərəfindən dövlət komissiyasına təqdim edilən siyahlar əsasında 10 gün müddətində yaşayış evlərinin sahiblərinin və ya onların qanuni nümayəndələrinin bank hesabına ödənilməsini təmin edib, nəticəsi barədə Nazirlər Kabinetinə hesabat təqdim edilməlidir. Vətən müharibəsində digər hərbi qulluqçularla yanaşı, tibbi işçiləri də böyük qəhrəmanlıq və şücaət göstəriblər. Müharibə zamanı 159 hərbi tibbi işçisi yaralanıb. Onlardan 42 həkim, 37 felçer və 26 sanitar şəhidlik zirvəsinə ucalıb. Yaralıların müalicəsi və tibbi təminatı müharibənin ilk günlərindən Prezident Ali Başkomandan İlham Əliyev və 1-ci xanım Mehriban Əliyevanın nəzarəti altındadır. Dövlət başçısı çıxışlarının birində yaralı Onların sağlamlığının bərpası ilə əlaqədar tibbi reabilitasiya mərkəzlərinin açılmasına dair göstəriş verib. Bunu Müdafiə Nazirliyinin Tibb Baş İdarəsinin müavini Polkovnik Elxan İbrahimov deyib. O, qeyd edib ki, hazırda Səhiyyə Nazirliyinin və Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyinin nəzdində ən müasir avadanlıqlarla olunmuş reabilitasiya bərpa mərkəzləri fəaliyyət göstərir. Yaralı hərbi qulluqçulara həmin mərkəzlərdə peşəkar tibb işçiləri tərəfindən yüksək diqqət və qayğı göstərilir. Bir sıra hərbi qulluqçular müalicə prosesi başa çatdıqdan sonra xidməti davam etdirmək üçün silahlı qüvvələrin sıralarına qayıdacaqlar. Kapan şəhərinin meri Gevorg Parsyan Ermənistan və Azərbaycanın dövlət sərhədi bölgəsindəki strateji yüksəkliklərdə erməni ordusunun müdafiə istehkamlarının sökülməsinə başlanıldığını açıqlayıb. O, obyektlərin Azərbaycan Silahlı Qüvvələrinin nəzarətinə keçdiyini deyib. Müdafiə Nazirliyinin könüllülərinə təchiz olunmuş mövqeylərdən uzaqlaşaraq Sovet sərhədlərinə getmələri bildirilib. Azərbaycan Silahlı Qüvvələri yaşayış massivimizdən 1 kilometr, hava limanından 200-300 metr məsafədə olacaq deyə Parsyan əlavə edib. Erməni kütləvi informasiya vasitələrinin məlumatına görə sabah saat 17:00-a qədər Kapan ətrafındakı bütün yüksəkliklər Azərbaycan Silahlı Qüvvələrinin nəzarətinə keçəcək. Qeyd edək ki, bu yüksəkliklər Ermənistan SSR-nin keçmiş sərhədlərindən kənarda Azərbaycanın Zəngilan bölgəsi ərazisindədir. Hər il olduğu kimi bu ildə Vladimir Putin illik mətbuat konferansı keçirib. Mətbuat konferansında Rusiya Federasiyasının prezidenti Vladimir Putin Qarabağ münaqişəsi ilə bağlı sualları cavablandırıb. O, Qarabağın statusu haqqında iki mənalı fikirlər bildirib. Putin deyib ki, Qarabağın statusu dəyişməz olaraq qalmalı və gələcəkdə həll edilməlidir. Bunu belə şərh etmək olar ki, muxtariyyət qalmalı və gələcəkdə təsdiq edilməlidir. Eyni zamanda o təkrar edib ki, bu Azərbaycan ərazisidir. Hüquqi olaraq bu bir məsələdir. Birgə yaşayış üçün şərait yaradılması ilə bağlı başqa məsələ deyə o bildirib. Nizamlanma ermənilərin Qarabağa qayıtmasını və onların Laçın dəhlizi vasitəsilə Ermənistanla yerüstü əlaqəsinin təmin edilməsini nəzərdə tutur deyə o bildirib. Atəşkəs rejiminin pozulmasına gəlincə, yalnız bir ciddi pozuntu olub deyə Putin başqa pozuntu olmayacağına ümid etdiyini bildirib. Rusiya sülh məramlarının sayının artırılması ilə bağlı verilən suala isə Putin deyib ki, bu, Azərbaycanın və üç tərəfli sazişin digər iştirakçılarının razılığı ilə mümkündür. Xocavənd rayonunun Çaylaq Qala və Köhnə Tağlar kəndlərindəki son hərbi əməliyyat zamanı Ermənistanın təxminən 171 hərbi qulluqçusu itkin düşüb. Bu barədə Ermənistan mətbuatı məlumat verib. Ermənistan rəhbərliyinin məlumatına görə isə həmin ərazidə 73 erməni hərbiçisi itkin düşüb. Hadisənin ilkin saatlardan etibarən Rusiya sülh məramlarının dəstəyi ilə onlar haqqda hər hansı bir məlumat əldə etmək üçün təcili işlər aparılır deyə məlumatda bildirilib. Ermənistan silahlı qüvvələri baş qərargah rəisi general polkovnik Onik Qasparyanın vəziyyəti yerindəcə aydınlaşdırmaq üçün Qarabağa gəldiyi deyilir. İranın prezidenti Həsən Ruhani İranın koronavirusun 3-cü dalğasına qalib gəldiyini açıqlayıb. Əhali tibbiçiləri və səfərbər olunan qüvvələrlə birlikdə apardığımız ümumi iş nəticəsində koronavirusun 3-cü yayılma dalğasının öhdəsindən gəldik deyə o bildirib.
Dekabr ayının əvvəllərindən bəri İranda yeni koronavirus hadisələrinin sayında azalma müşahidə olunub. Beləliklə, 1 noyabrdan bu yana ilk dəfə yoluxma sayı 8000 nəfərdən az olub. Pandemiya başladığı gündən bəri yoluxmuş insanların isə ümumi sayı 1.131.077 nəfər, ölənlərin sayı isə 52.883 nəfər olub. 844.430 nəfər isə koronavirusa qalib gəlib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.